Fransanın bölgədə yeni gərginlik yaratmaq, sülh və sabitliyə mane olmaq istiqamətində yürütdüyü məkerli siyasətinin heç bir nəticə verməyəcəyini bir daha bəyan edərək, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Stat, heç bir təhrik edici amil olmadan 5 aya yaxın davam edən sabitliyi pozan Ermənistanın tənqid edilməsi əvəzinə, Azərbaycanın qeyri-proportsional cavab tədbiri görməkdə təhsirləndirilməsi qəbul edilməz və bu kimi qərazli yanaşmalara son qoyulmalıdır. Statın sonu.